Dostlar, hər birinizə salamlayıram. Bu gün yeniden sizlərlə birlikdəyik. Nə kombi, McLaren kombisini quraşdırmağa gedirik. Bütün quraşdırma prosesini sizlərlə birlikdə paylaşacağıq. Bunun üçün səhifəmizi izləmədə qalan, evinizin istilik dostu olan McLaren kombisi ilə yaxından tanış olun. Burada sizlərə bugünkü gündə Azərbaycanda satılan ən keyfiyyətli və ən dözümlü kombini göstərmək istəyirəm. İçəri bloklarını göstərmək istəyirəm. Bronz bloklar qalın balda təchiz olunubdur. Qrund dövriyə əsasında keyfiyyətli genişləmə səndən təchiz olunubdur. İndi inşallah Kənan ustamız quraşdıracaqdır yerinə və işə salacaq. Ha, şlangın var, yox? Yox. Şuna tak. Hal-hazırda quraşdırma prosesi gedir. İnşallah bitdikdən sonra tam görüntülər sizlərlə görüşəcək. Hər birinizi bir daha salamlayırıq. Artıq bir mənzilimizə McLaren kombisini quraşdırıb təhvil veririk. Əgər siz də evinizdə peşəkar istilik sistemindən istifadə etmək istəyirsinizsə, bugünkü gündə orta büdcə ala biləcəyiniz Azərbaycandakı ən yaxşı kombi McLaren kombisidir. Bu mənzilimizə 35 kvadratlığın 35 min quraşdırmışıq. İsti pol daha çox istifadə olunduğuna görə və evin də kvadratı böyük olduğuna görə 35 min quraşdırmışıq. İçi təmiz bronz bloklardan ibarətdir. Qalan ana işin görə böyük farsunkalardan və keyfiyyətli fandan istifadə olunubdur. Evinizin istilik dostu McLaren kombisidir.